Digər tərəfdən açıqlama verir ki, biz onun hərbi cəhətdən inkişafının əleyhinəyik. Yəni, sırf Avropa İttifaqı ilə bağlı etirazımız yoxdur. Bəli, gələcəm ona. Yəni, demək istəyirəm ki, bu istiqamətdə Rusiya artıq razılaşır. Yəni, Ukrayna Avropa İttifaqının üzvü olmana razılaşır. Amma eyni zamanda Avropa həm də biz qeyd etdiyimiz kimi NATO deməkdir və NATO-da Rusiyanın narahatçılığına səbəb olur. Bu mənada da ona görə Putin də vurulur üçün, deməli, bu hərbi təzyiq Rusiyaya qarşı gözlənilən olacaq. Ona görə onu güya qarşısını almağa çalışırlar. Amma eyni zamanda bir məsələni biz xatırlatmaq istəyərdim mən. Əslində, Rusiya rəhbəri siz diqqət yetirsiniz, müharibənin ilk günlərindən başlayaraq bu səbəblərlə əlaqədar olaraq müxtəlif fikirlər irəli sürüb ki, yəni nəyə görə Ukraynanı belə deyək də işğal etməyə, təcavüz etməyə başladı, çalışdı və s. və müxtəlif səbəblər gətirildi. Son səbəblərdən səbəb kimi də bu fikri səsləndirirlər. Amma mən düşünürəm ki, Putinin özü öz fikrini açıqlayır ki, imperiyanı bərpa etməyə çalışır. Ona görə də hətta çox, mən düşünürdüm ki, indiki 21-ci əsrdə devlət başçısına uyğun olmağını ifadə edir ki, biz öz torpaqlarımızı qaytarırıq ifadəsi və özünü 1-ci Pyotrundan müqayisə etmək fikri. Onda belə çıxır ki, orta əsrlərin qaydaları bərpa olunacaq. Bu da 21-ci əsrdə. Nə hesablam sizcə bu çıxışlar? Dünən eyni zamanda Lavrovdan da belə açıqlamalar oldu ki, biz əslində Ukrayna hücum eləməyəm ki, Ukrayna bizə hücum verir və heç bir ərazi iddiamız yoxdur. Diqqət yetirsək, yəni bəhanə kimi müxtəlif argumentlər səsləndirirlər. Ona görə həqiqətən belə düşünsək, Rusiya rəhbərliyi səbəbi göstərməkdə çətinlik çəkir. Və real olaraq dünya ictimaiyyəti də, bütün ölkələr də, siyasi liderlər də görürlər ki, Ukraynaya Rusiya səbəbsiz, yəni beynəlxalq hüquqa baxanda səbəbsiz hücum edib, təcavüz edib, işğal edib. Çünki yenə təkrar edirəm, həmin düşüncə ilə yanaşsaq, onda dünyada bunu dünən Tokayev də xüsusi olaraq vurguladı ki, yəni o prizmadan yanaşsaq, onda dünyada hər məsələ yaranar, beynəlxalq hüquq işləməz və bu mənada da bu prinsipə heç də yanaşmaq lazım deyil.